Erməni ordusunun son 23 illik fəaliyyəti yoxlanılacaq. Orduda korrupsiya, rüşvət halları aşkar edilsə, revanşist qüvvələrə qarşı məhkəmə çəkişmələri başlaya bilər. Siyasi şərtçilər Ermənistandakı növbədən kənar parlament seçkilərindən sonra baş nazir postuna yenidən seçilən Paşinyan və onun rəhbərlik etdiyi hökumətin ciddi araşdırmalara başlayacağını proqnozlaşdırırlar. Çünki seçkinin nəticələrindən sonra ölkədə vəziyyət dəyişir. Ermənistan bundan istifadə edə bilsə, gələcək üçün şansları var. Erməni cəmiyyəti də bu reallığın fərqindədir və müharibə istəmir. Azərbaycanın parlaq qələbəsi fonunda artıq erməni cəmiyyəti də bir daha əmin oldu ki, keçmiş hunta rejimi Ermənistana sadəcə və sadəcə rəzil bir vəziyyətə düşməyini gətirib, Ermənistanı dalan bir ölkəyə çevrilməsini həyata keçirdibdir. Əlbəttə ki, burada da bir daha deyirəm ki, cənab prezidentimizin yürütdüyü uğurlu siyasət oldu ki, Ermənistan bütün layihələrdən kənarda qaldı. Artıq erməni cəmiyyəti də yaxşı başa düşür ki, bölgədə sülhə yaxınlaşmasa, sivil, soyuqqanlı düşüncə ilə yaxınlaşmasa, artıq Ermənistanın bugünkü vəziyyətindən də daha acınacaqlı vəziyyətə düşəcəkdir. Bu baxımdan da Nikol Paşinyanın seçilməsi Azərbaycan prezidentinin bölgədə yaratdığı reallığa uyğundur. Ermənistan cəmiyyəti nəhayət özü anlamağa başlayıb ki, 30 il davam edən işğal siyasəti səbəbindən Azərbaycanın həyata keçirdiyi təcrid siyasəti nəticəsində ölkə regional layihələrdən kənarda qaldı. Ermənistan ciddi şəkildə çöktü, əhalinin sosial durumu ağırlaşdı. İndi Ermənistan cəmiyyəti bununla barışmaq istəmir. Sülh sabit, təhlükəsiz yaşamaq arzusundadır. 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın qələbəsi ölkədə yeni konfiqurasiya formalaşdırdı. Yəni Azərbaycan-Ermənistan arasında münasibətlərin normallaşmasına imkan yaradıb. Ermənistan ata biləcəyi müvafiq addımlar var. Azərbaycan şərtlərinə razılaşması, üçlü anlaşmanın bəndlərinin həyata keçirilməsi, Zəngəzur dəhlizinin açılması, bax gündəm artıq budur. Və bu məsələlərin hamısı Şuşa demək zirvəsində və Şuşa bəyannaməsində öz əksini tapıb. Və özəlliklə də orada bilirsiniz ki, Azərbaycan və Türkiyə hədəf olaraq yaxın zamanlarda Zəngəzur dəhlizinin açılması və bütün kommunikasiyaların açılmasını qoyublar. Bu istiqamətdə ermənilər əlbəttə ki, addım atacaqlar. Bu məsələdə də biz Azərbaycan ordusu olaraq, dövləti olaraq xeyli dırnaqarası kömək etmiş olduq onlara ki, erməni dövləti olaraq Azərbaycanın böyük bir ərazisini uzun müddətə siz işğal altında saxlaya bilərsiniz, amma orada dövlət qura bilməzsiniz. Orada arsaq layihəsini həyata keçirə bilməzsiniz. Bir sözlə Ermənistan revanşist xəyallarla yaşamamalıdır. Çünki Azərbaycanla sülh razılaşması üçün ilk növbədə regionda nəqliyyat və kommunikasiya, o cümlədən Zəngəzur dəhlizinin açılması Ermənistanın gələcək taleyini həll edə bilər. Əks təqdirdə ölkəni daha acınacaqlı vəziyyət gözləyir.